Mən hesab edirəm ki, Rusiyanın Zəngəzur dəhlizini nəzarət etməsi Azərbaycan üçün və Türk dünyası üçün təhlükələr yarada bilər. Biz bəli, maneəsiz keçid istəyirik. Əslində nə Ermənistan olsun, nə Rusiya, amma alınmayacaqsa bu belə ortaq nöqtələr tapa. Amma tamamilə Rusiyanın nəzarətinə keçsə, bax fikir verin. Qazaxıstan boru xətti var, neft nəql edir Rusiya. Rusiyanın keyfi istəyəndə təmir adı ilə bağlayır. Qazaxıstan da şaxələndirməyib deyə asılı vəziyyətdə qalır. İndi biraz, yeni-yeni düzəlir. İndi yeni-yeni bizdən biraz neft daşıyırlar. Eyni vəziyyətdə Türkmənistan. Ona görə mən hesab edəm ki, Rusiyanın ora nəzarət etməsi bizə problem, çünki tək Zəngəzur dəhlizini nəzarət etməyəcək. Orta dəhlizə də belə çıxacaq, nəzarət edəcək. Türk dünyasının inteqrasiya xəttinə də nəzarət edəcək. Bu birinci məsələ. Təhdidlə bağlı sizin Natiq bəyə verdiyiniz sual. Ən böyük təhdid Paşinyan öldürülməsi və ya devrilməsi ola bilər. Çünki Paşinyan Rusiya dev çətindir, çünki Amerikanlar onu qoruyubsa, mərkəzi kəşfiyyat edir, orada bəlkə də böyük mərkəzlər yaradır, bir şey olur. Amma 2000 bəli, əməkdaşı, yarısı da bəlkə də mərkəzi kəşfiyyat edirsinin işçiləridir. Amma belə bir olsa, Koçaryan kimi baş xarabı yenə də atırıb güclə otursalar, amma erməni cəmiyyəti bu saat arzında Paşinyana dəstək verir. Özü Almanyada yaşayır, Ermənistanda deyil. Və yaxud Serj Sarkisyan, cəmiyyətdə dəstəklər var. İndi məsələn, bir misal sizə deyim. Tavuşda biraz alanı qatmaq istəyir. Amma İrəvanda görürsünüz, mitingçi küçəyə üç yoxdur. Bu soyqırımla bağlıdırlar, soyunan bağlı, bu dünənki təxribatı nəzərə almaz. Çünki erməni cəmiyyəti çoxluq artıq müharibə sistemi. İtiriblər, çox itiriblər. Və onlar da ona görə məğlubiyyətdən sonra Paşinyana mandatı verdilər. Get Azərbaycan və Türkiyə ilə məsələləri həll et. O da bu mandat əsasında əslində hərəkət edir həm də ki, bilir ki, bu məsələ. Bir də Surkov şahı Paşinyan təklifi və Prezident İlham Əliyev dünən çox bir maraqlı fikir də söylədi. Dedi ki, sülh qovşağı, səhv eləmirəmsə, sülh qovşağı Azərbaycansız bu mümkün deyil. Bəli. Əslində bu bilsiz nə deməkdir? Prezident əslində bu ideyən tam da əleyhinə deyil. Bu ideya və prezidentin keçən oktyabrına Tiflisdə irəli sürdüyü Qafqaz evi ideyası əslində bir-birinə zidd deyil. Qafqaz evi daha qlobal ideyadır. Sülh əməkdaşlıq regional layihələrdə iştirak. Sülh qovşağı da, yəni sən sülh qovşağı istəyirsənsə, gəl elə birinci addım kimi Zəngəzur dəhlizini açaq. Yəni burada da artıq ziddiyyət yoxdur, burada da ortaq nöqtələr var və mən hesab edirəm ki, mən Natiq mənə razılaşıram. Elə bir dəhşətli ziddiyyətli bir mövzu qalmayıb. Əvvəl Qarabağdan müharibə edə biləcək bir mövzu qalmayıb. Bəli, yəni sülh sazişində də bütün məsələlər yer almayacaq. Prezident bəli. Də deyib, bəzi məsələlər onun kənarında qalır. Onu hesab edirəm ki, sülh sazişi olmasa da noyabrə qədər çərçivə sazişinin imzalanması ehtimalı yüksək bir şərtlə ki, Erkrapa kimi 5-ci kolon kimi nəsə təxribatlar baş verməsin.